Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Prezident Erdoğan Erzurum'da ilk sesim AK Parti'ye, ilk sesim Erdoğan'a verilişinde gənclərin suallarını cavablandırıb. Oxu24.com Türkiye mətbuatına istinadən xəbər verir ki, Erdoğan Qətərdə keçirilən futbol üzrə dünya çempionatının final oyunu ilə bağlı maraqlı detalı da açıqlayıb. 2022-ci il dünya çempionatının final maçında Argentina və Fransa üz-üzə gəlib və Prezident Erdoğan və Fransa Prezidenti Emmanuel Macron bu qarşılaşmanı birlikdə izləyib. İki liderin görüntüləri sosial mediada gündəm olub. Erzurum'da gənclərlə görüşən o, Fransanın məğlubiyyətindən sonra Macrona necə təsəlli verdiyini danışıb. Proqramda Prezident Erdoğan'ın Macronla maçı izlədiyini xatırladan bir gənc Macrona necə təsəlli verdiniz sualını verib. Erdoğan isə Argentina yaxşı oynadı və qalib gəldi. Macron üzülmə cavabını verib. Erdoğanın bu cavabı zalda alqışlarla qarşılanıb.